3 hektar yonca açmışam. Bak bu dağına. Yere bakın. Deşik deşik, delik delik deyir. Su vermirler, ben su varam. Gelirəm icra hakimine deyir, su verəcəm. Gelirəm başka idarəyə deyir, su verəcəm. Mən nə yeməliyəm? Kanalımıza müraciət edən Biləsuvar rayon Ağalı kənd sakinləri əkinlərinin susuzluqdan quruduğunu bildirir. Əlavə edirlər ki, məsələ ilə bağlı rayon icra hakimiyyətinə və aidiyyatı qurumlara müraciət etsələr də heç bir nəticə görməyiblər. Pomidor əkmişəm, əkin əkmişəm, torpaq veribsən, əkmişəm. Pomidorum da bu, suvara bilmirəm, yani dərdimizə heç kimə deyə bilmirəm. Heç kimə deyə bilmirəm. Gedirəm Biləsuvar rayonunun Ağar kəndində yaşayıram. Gedirəm Biləsuvar rayonuna icra nümayəndəsinə. İcra nümayəndəsinə gedirəm, dərdim deyirəm mənə su, deyirlər gözdə verəcəm. Bir dəfə su suvarmışam, pomidorum yanır. Getmişəm Ədalət müəllimin yanına, Pramxor müdürünün yanına. O verir ki, deyir ki, suvaracaqsan. Suvara su mənə gəlib çatınacaq, su motoru söndürürlər. Ya 4-dən gələn kanal hansı Cəlləbat rayonunda su suvarırlar, deyirlər nazirin yerinə gedir, biz əlimizi vura bilmərik. Bu da pomidor əkmişəm. Hal-qazda pomidorumun vəziyyəti budur. Bir dəfə su vurmuşam, halbuki indiki vaxtına qədər 3 dəfə ya 4 dəfə su vurmuşam. Gedirik Fürsənt müəllimin yanına, icra başçısı yoxdur, Mavinin yanına. Bundan qabaq gedirdik, yenə qapını açırdılar. Hal-hazırda indi o qapını da bizə bağlayıblar. Biz dərdimizi kimə deyək, kimə söyləyək? Vətəndaşlar karantin müddətində verilən 190 manat bir dəfəlik müavinətdən də yararlana bilmədiklərini qeyd edir. Onlar tək dolanışıq yerlərinin əkinləri olduğunu, onun da susuzluq səbəbindən quruduğunu əlavə edirlər. 190 manatı almıram. 5 baş ailə üzvüyəm. Həyətində qoyunum yox, maşınım yox, ondan sonra mən nə yeməliyəm? Mən sizin Azərbaycan xalqının millətiyəm. 5-4 dənə oğul verəmişəm, əsgər gedib gəlib. Mən nə verir bunlar gəlsin? Öyləm vaziyyəm, bax üstümə başıma bax ki, bax ayağıma başıma bax. Uzun qız gəlir indi bu zamanda. Uzun qız gəlmişəm mən. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. Onlar bu məsələnin aydınlaşdırılmasını və onlara yardım edilməsini xahiş edir. Cənab Prezident, xahiş edirəm bizə köməklik göstərərsən. Bizə 45 sod yer əkmişəm, onu suvara bilmirəm. Bir dəfə suvarmışam, pomidorumla toyuğumu, cüzdəyimi satmışam. Əkmişəm ki, ballarımı saxlayayım. 3 aydan sonra balam əsgəriyə gedəcək. Mən ona nə tərmən yığıncaq verəcəm, verə bilməyəcəm. Toyuğumu, cüzdəyimi satmışam, qoymuşam, demişəm ki, qış qabaqdan qış gəlir. Mən onunla nə tər dolanmalıyam. Xahiş edirəm, mənə köməklik göstər. Biləsuvar rayonuna köməklik göstərəsiniz.